İnsanın bağışlanması, bu cümləni də yadda saxlayın. İnsanın bağışlanması Allahın rəhməti ilə yanaşı, həm də qüdrətini bizə çatdırır. Bağışlama, yəni Allah Quranda birisi nə deyir? Buyurur ki, mən yəğfiruz zunubə illallah. Allahdan başqa kim bağışlaya bilər ümumiyyətlə? Məsələ bundadır. Yəni Allahdan başqa kim bu işin öhdəsindən gələr? Tövbə təkcə rəhmət məsələsi deyil, qüdrət məsələsidir. Allahın gücü çatar bu işləri eləsin sənin üçün. Sən bir dənə xəta eləyirsən, bütün dünyanın nizamın bir-birinə vurmusan. Çünki heç hər şey bu dünyada elə dəqiq mikroskopik, belə deyə də dəqiq polad bir nizamla hərəkət eləyir. Sən gəlib orada bir dənə bunu qarışıqlıq salırsan, bilirsən nə qədər dalğa yaranır, bütün varlıq aləmini bir-birinə vurursan, sən hər dəfə tövbə eləyəndə bilirsin olur, Allah təzdən yığır bunları sən öz xeyri və istiqamətlə.